Salam, hər vaxtınız xeyir, sevimli izləyicilər. Cavid Cabbarlının təqdimatında yayımlanan olduğu kimi proqramının növbəti buraxılışını izləyirsiniz. Qonağımız isə Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyevdir. Əli bəy, xoş gəlmişsiniz, necəsiniz? Salam, necəsiniz? Təşəkkür. Əli bəy, bildiyimiz kimi artıq 2 gün, yəni ardıcıl olaraq Belarusiya və Rusiyada mitinglər, yəni işi müşahidə elədik. İlk öncə bu həm Belarusiyada, həm Rusiyada baş verən mitingləri necə izah edərdiniz? Deməli, buradakı prosesləri bir-birindən fərqləndirmək lazımdır. Belarusdakı tədbirlər hökumətin haqqında qərar çıxartdığı tüfeylilik haqqında qanuna etiraz əlaməti olaraq ay yarıma yaxın müddətdir ki, Belarus əhalisi etiraz etməyə təşəbbüs göstərir. Şənbə günü keçirilən tədbirdə 300 nəfərə yaxın şəxs həbs edilib. Yəni orada işsizlərdən vergi alınması nəzərdə tutulur və etirazçıların argumenti ondan ibarətdir ki, dövlət müəssisələri zəif işlədiyi dövrdə həftə ərzində 1-2 gün iş günü kimi fəaliyyət göstərəndə fəhlələr o hakimiyyətin qoyduğu çərçivəyə yerləşə bilmirlər və o lazım olan məbləğdə onların hesabatı ilə çox böyük sayıla biləcək məbləğdə vergi ödəməyi qanunsuzluqdur və haqsızlıqdır. Və ümumiyyətcə, Belarus müxalifəti uzun müddətdir ki, suskun idi və təbii ki, bu baş verən sosial zəminli etirazda müxalifətin də iştirakı var. Şənbə gününki tədbirdə 300-ə yaxın şəxs həbs edilib, bugün onların haqqında məhkəmə hökmü çıxarılmalıdır və proseslər ara gedəcək, onu zaman göstərir. Amma Rusiyadakı proses bir qədər daha çox siyasi mahiyyətlidir. O baxımdan ki, prezidentliyə namizəd və hal-hazırda korrupsiya əleyhinə fondun rəhbəri Navalnının il yarım müddətində keçirdiyi bir araşdırmanın nəticəsində məlum olub ki, Rusiya Federasiyası baş naziri Medvedevin küllü miqdarda milyardlarla dollar məbləğində ölçülən vəsaitə bərabər daşınmaz əmlakı mövcuddur. İtaliya ərazisində Toskano şəhər ətrafında üzüm plantasiyaları və digər biznes şəbəkəsinin elementləri mövcuddur. Və Navalny bu haqda 2 həftə bundan qabaq 1 saatdan artıq bir video məlumat hazırlayıb dövrəyə buraxmışdı. Və bu dövrəyənin ətrafında Rusiya cəmiyyətində çox böyük miqyaslı, bir dalga şəkilli müzakirələr başladı. İlkin mərhələdə hakimiyyət Medvedevin adı ətrafında baş verən hadisələri görməməyə çalışdı və Putin təbii ki, özünün ən yaxın silahdaşlarından birini ictimai rəyə yicizdirə bilməzdi və müxalifətə heç təslim edə bilməzdi. Bu baxımdan birinci həftə sustular, ikinci həftə isə müxtəlif formalarda etinasızlıq nümayiş etdirdi rəsmi çevrələr. Ancaq ötən həftənin 5-ci günü artıq Dumadan səslər eşidilməyə başladı. İlk olaraq KPRF-in, yəni kommunistlərin rəhbəri, həmin fraksiyanın rəhbəri Gennadiy Zyuganov bəyanat verdi ki, ortada belə bir fakt var, bunun araşdırılması haqqında məsələni rəsmi qaydada Dumada qaldıracaq. Bugünə kommunistlər fraksiyasının müvafiq istəyi işıq üzü görə bilər. Onların arxası isə həm LDP-li fraksiyası, həm də Spravedliyi və Rəsiyyə Mironov rəhbərliyi elədiyi fraksiyalar kommunistlərə qoşulacağını istisna etmədilər bu məsələdə. Dünənləri isə Rusiyanın 100 şəhərində müraciət edilib rəsmi qurumlara, onlardan 20-sindən artığında aksiyalar razılaşdırılıb və ancaq Moskva şəhərində həbs olunanların sayı müxtəlif məlumatlara görə 1000 ətrafındadır. O cümlədən Navalny də həbs edilib, onun əyləşdiyi fondun binasında bəzi texniki vasitələr əllərindən alınıb, müvafiq qurumlar tərəfindən və belə bəlli olur ki, Rusiyanın dünən 100-ə yaxın şəhərində etiraz dalğası Rusiyanı bürüyüb və burada tələb sırf siyasi tələbdir. Və kommunist bu Medvedevin başnazirin korrupsiya əməlləri ilə bağlı cinayət işinin başlanması istəyidir. Mən elə gəlir ki, bu kifayət qədər ciddi siyasi aksiyadır Belarusdakından fərqli olaraq və miqyasına görə də baş tutma
nəticələrinə görə də Rusiya tədbiri, Rusiyada keçirilən etiraz dalğası Navalnyanın rəhbərliyi altında bir qədər fərqli qiymət almalıdır və mən hesab edirəm ki, müəyyən fərqli nəticələri də olacaq. Bunların Belarusiya ilə Rusiyada baş verən bu proseslərin əlaqələri ola bilərmi? İstisna deyil ki, müəyyən əlaqələri olmuş olsun, ancaq həm mahiyyəti etibarilə, həm qoyulan tələblər və miqyası etibarilə bir qədər fərqlidirlər. Nəzərə alsaq ki, həm Rusiya prezidentinin, həm də Lukaşenkanın avtoritar idarəçiliyə meylliyi mövcuddur. Onda milli yox, avtoritar idarəsidir. İndi bir qədər diplomatik ifadə eləməyə çalışıram. Ümumiyyətcə, Lukaşenkanı qərbdə, bu günlərdə qərb mətbuatı bunu belə adlandırıb, Avropanın sonuncu diktatoru adlandırırlar Lukaşenkanı. Putin də bu dəqiqə dünyayla konfrontasiya şəraitində fəaliyyət göstərir və Putin haqqında da qərbdə və dünyanın qalan yerlərində, əksər yerlərində daha doğrusu, bir o qədər demokratik imic mövcud deyil. Demək olar ki, Medvedev heç gündəmdə deyildi. Yəni, artıq Putinin ikinci dəfə prezidentliyi dönəmində Medvedev tam arxa plana keçmişdi. Bax, indi bu məsələlərdə Putin Medvedevi hara qədər müdafiə edə biləcək sizcə? Medvedev ümumiyyətcə prezident olanda da ikinci rolda idi. Hətta 4 illik prezidentliyi dövründə də birinci rolda deyildi. Və hamı gözəl başa düşür ki, orada baş vermiş rotasiya Putinin icadı idi və Rusiya Medvedevin də prezidentliyi dönəmində özü idarə edirdi Rusiyanı. İndi isə təbii ki, Putin kimi bir güclü etiraf etmək lazımdır. Kifayət qədər xarizmatik və prosesləri öz bildiyi şəkildə idarə etmək gücündə olan bir siyasətçinin yanında Medvedevin kölgə xarakteri daşıması təbii qarşılanmalıdır. Medvedevin özünün amorf imici, qeyri-müəyyən bir statusu və ümumiyyətcə bir zəif bir obrazı var Rusiyada. Özü də çox maraqlıdır ki, bu Navalnyanın araşdırması çox gülünc bir detaldan başlayıb. Yəni, ölkənin baş naziri internet shopping vasitəsilə özünə krasovka və qavayka köynəyə almaqla bu boydanı cinayət əməlinin üstü açılıb və biabırçılıq oraya hətta çatıb ki, misal üçün Rusiyanın və Forbes-un siyasında ön sıralarda duran Əlişir Usmanov məlum olur ki, 5 milyard rubl dəyərində olan bir malikanəni Medvedevin dostunun idarə etdiyi xeyriyə fondunu hədiyə eləyib. Həmin o xeyriyə fondu da məlum olur ki, Medvedevin özünün arxasında durduğu bir qurama təşkilatdır. Və o boydana dövlətin, Atom Derjavasının ikinci adamı çox gülünc istəyi üzərində bu boydana qalma-qala səbəb olub. Mən hesab edirəm ki, Putinin bir dövlətçi düşüncə tərzi var. O hiss eləsə ki, əgər Medvedevin müdafiə olunması dövlətin imicinə ziyan vura bilər, mən hesab edirəm ki, o Medvedevi ixrac eləyə bilər yanından. Əlbəttə, burada bu hadisə 90-cı illəri təkrarlaya bilərmi? Çünki Putin həmən yəni, bu hadisə ərəfəsində Çeçenistana müharibə, yəni, onlara hücum göstərişlə verdi. Düşünmürəm, o axarı olmuş olsun məsələn. Yəni, burada Dağıstanın, Çeçenistanın və başqa orada bu kimi şeylərin parçalanmasına, Rusiyanın parçalanmasına gətirib çıxarda bilərmi? Mən deyə bilmərəm ki, bu proseslər haracan təsir göstərə bilər ölkəyə. Ölkənin vəziyyətini müəyyənləşdirən amillər bir qədər fərqlidir. O təkcə belə qalma-qallı hadisələrlə müşahidə edilməməlidir. Həm də sosial-iqtisadi vəziyyət o vəziyyətdə olmalıdır ki, cəmiyyət etiraza qalxa bilsin. Artıq qalxıb. Yəni, bir eyni vaxtda 100 şəhərdə yaxın yəni, yerdə qalxırsa, bu qalxmış deməkdir. Putinə çox ciddi müxalif cərəyən mövcuddur. Ancaq nəzər almaq lazımdır ki, Putin Rusiya dövlətinin bugün mövcudluğunun qarantıdır. Bunu Rusiya elektoratı gözəl başa düşür. Bunun üzərinə biz Putinin və rəhbəri elədiyi xalqın o şovinist, imperiyapərəst istəklərini gəlsək, mən isə bilirim ki, Putinin kifayət qədər ciddi cəmiyyət daxilində dayaqlara malikdir. Və nəzərə alsaq ki, üstəlik Putinin hakimiyyəti, hakimiyyət şəbəkəsi güc strukturlarına söykənir, xüsusən orada olan xüsusi xidmət orqanlarının kadrları ilə zəngindir və bir növ Rusiyanı bu dəqiqə xüsusi xidmət orqanları idarə edir FSB-nin timsalında.
Onda Rusiyanın milliyetçi kəsimi, şovinist kəsimi Putini bir mənalı olarak öz dövlətinin xilaskarı hesab edir. Və Kırım hadisələri, bu gün Donbasda baş verənlər, ümumiyyətcə Putinin son dövrlər dünyada hərəkətlənməsinin nəticəsində əmələ gəlmiş proseslər Putinin hələ bir qədər möhkəm olduğuna işarədir. Nəzərə alın ki, Amerika Birləşmiş Ştatları kimi super dövlətin prezident seçkilərinə müdaxiləyə qədər Putin texniki imkanlarla fəaliyyətə malik olub. Bu günləri Bolqarıstanda keçirilən parlament seçkiləri haqqında məlumat yayıldı. Dünən seçkilər keçirildi burada. Məsəl üçün, açıq surətdə bugün məlum olur ki, 2 il bundan qabaq keçirilmiş Bolqarıstan prezident seçkilərində bugün fəaliyyət göstərən, prezident kimi fəaliyyət göstərən siyasətçiyə Putinin dəstəyi olub, Putinin adamlarının dəstəyi olub. Eynilə də Makedoniyada baş verənlər, Xorvatiyada baş verənlər, Moldova'daki prezident seçkiləri, Venezuela'da baş verənlər. Bu günləri Fransada iki namizədin Putinlə əlaqəsi haqqında danışılır prezident seçkilərində. Misal üçün, xanım Löpeni bir neçə gün qabaq qəbul etmişdi. Ümumiyyətcə, onların ultrasağları ilə Putinin əlaqələrinin olması haqqında mətbuata vaxtaşırı məlumatlar sızırdı. İndi də digər sağların nümayəndəsi, sağ mərkəzçilərin nümayəndəsi Fionun da vaxtı ilə Putini ərəb iş adamları ilə əlaqələndirməsi müqabilində aldığı 50 min dollar mükafat haqqında bir qalmaqallı situasiya yaranıb. Ona görə də Putinin bu dəqiqə göstərdiyi fəaliyyət bütün dünyanın siyasi xəritəsini dəyişməyə təşəbbüslüdür. Bu baxımdan Putinin ölkə daxilində zəifləyəcəyini belə sandığına düşünmək mənə gəlir ki, bir qədər yanlış olar. Müxalifət kifayət qədər zəifdir Rusiyanın daxilində. Mütəşəkkil deyil. Onların əsas simaları ölkədən kənardadırlar. Və Rusiya cəmiyyətinin böyük əksəriyyətinin Kırımın bir torpaq birləşdirilməsi kimi bir xülya eyfariyyəsi altında olması, sonra uzaq şərqdəki adaların, Yaponiya məxsus adaların haqqında Putinin bir mənalı mövqeyi, indi Donbasda aparılan əməliyyatlar, oradan Dnepropetrovska, Odessaya barmaq silkələnməsi və Ukrayna kimi bir dövlətə, 45 milyonluq bir dövlətə təhdid şəraitində yaşadılması, Avropa Birliyinin və NATO-nun genişlənməsinin qarşısına alınması kimi bir şəraitdə Putinin mövqeylərinin belə sandığına zəifləyəcəyini mən düşünmürəm. Qərbin, Avropanın və xüsusən Amerikanın bu baş verən proseslərdə nə kimi təsiri ola bilər sizcə? Mənə elə gəlir ki, Qərb və ABŞ Rusiyanın zəifləməsində əvvəlki kimi çox maraqlıdır. Çox maraqlıdır, sadəcə olaraq onların qarşısını alan Putinin məharətidir. Mən tərifləyən kimi çıxmasın, sadəcə olaraq Putinin Azərbaycana yönəlik, Azərbaycan dövlətçiliyinə yönəlik mənfi fəaliyyəti nöqtəyi nəzərindən mənim ona təbii ki, milli maraqlarımız baxımından münasibətim o qədər isti deyil. Ancaq Putini bir ayrıca bir siyasi subyekt kimi dəyərləndirən zaman onun qiymətini düz verməyi bacarmaq lazımdır. Və təbii ki, dünən Rusiyada baş verən hadisələri dərhal Navalnin də o cümlədən həbsi ilə bağlı Amerika Birləşmiş Ştatlarının və Avropa Birliyinin müvafiq qurumları dərhal reaksiya verdilər. Misal üçün, Azərbaycanda baş verən hadisələr o cür operativ qiymət verilmir, reaksiya verilmir. Dərhal Navalnin və tərəfdarlarının azad olunması haqqında bəyanatlar səsləndirilib, Putinə mesajlar ünvanlanılıb. Və istisna etmirəm ki, Qərb və Amerika Birləşmiş Ştatlarının reallığında, liderliyində Rusiyanın zəifləməsində maraqlıdır, Putinin yıpranmasını istəyir və açıq bilmək lazımdır ki, bu siyasət çoxdan da davam edir. Sadəcə olaraq, Yeltsindən sonraki dönəmdə Putin o prosesin qarşısını ala bildi müəyyən qədər və mövqelərini yenidən bərkidə bildi. Və Qərblə qarşı durma şəraitində Rusiyaya qarşı tətbiq olunan sanksiyalar, və Rusiyanın daxilində olan bir korrupsiya cinayətkar şəbəkəsi Rusiyanın qalxınmasına, vəziyyəti qaytarmasına güc gələcəyinə inanmıram. Daha doğrusu, mən hesab edirəm ki, Rusiya uzaq perspektivdə mütləq zəifləyəcək və burada da Qərbin müvafiq strukturları, onun Rusiyaya qarşı siyasəti və istəkləri, bu kifayət qədər ciddi iqtisadi, hərbi və digər müstəvləri əhatə edən strateji istəklərdir. Bunlar Rusiyanı yıpradacaq və mən açığını deyim ki, bu günləri Rusiyanın
iqtisadi göstəriciləri ürək açan deyil. Neft məsələsində daxil olmağına? Neftin qiymətinin qalxma ehtimalı yoxdur. Əksinə də düşmə tendensiyası gözlənilir. Rusiyanın maddi resursları o qədər böyük deyil. İqtisadiyyatı daha çox neftdən asılı deyə xam maldan ümumiyyətcə asılı bir ölkədir. Ancaq həm ehtiyatlarının zənginliyi, həm bir keçmişdən gələn bir 300 illik dövlətçilik ənənələri Rusiyanı ayaqda tutmağa bacarır və açıq etiraf eləmək lazımdır ki, bir qədər də Putinin aqressiv siyasəti, yəni heç nədən çəkinmədən hibrid müharibəsinə baş vurması bütün müstəvilərdə, bütün segmentlərdə demək olar ki, öz rəqibləri ilə savaşmaq iddiasındadır. Və bu savaşmaq iddiası da Rusiyanı ayaqda saxlayır hələlik. Əlməni, burada bir məsələ mənim üçün daha maraqlıdır. Çünki Amerikada keçirilən seçkilərdə Trumpın yəni orada çox qızğın mübarizə getdi və Trumpın seçiləcəyi təqdirdə Rusiya-Amerika münasibətlərinin daha yaxınlaşması və ümumiyyətlə dünyada bəzi siyasi gəlişmələrin dəyişməsi müşahidə olunacağı gözlənilirdi. Biz onu görmədik. Və indi də Rusiyanın demək olar ki, MDB ölkələrində tam nəzarəti əlinə keçirtməyə çalışması və daha çox xarici ölkələrə təsir etmək imkanının özündə cəmləşdirdiyi bir vaxtda daxilində belə bir proses baş verdi. Ümumiyyətlə, dünya siyasətində nə kimi dəyişikliklər baş verir sizcə? Mən dünya siyasət deyiləndə dünya başqa ölkələrə siyasi güc tətbiq etmək istəyən ölkələri nəzərdə tuturam, əlbəttə ki. Əvvəl onu deyim ki, mənim başa düşdüyüm qədər Amerika Birləşmiş Ştatlarının Rusiya ilə gözlənilən yaxınlaşması, heç gözlənilməyəndə yaxınlaşması olmayacaq. Çünki Trump çox ustalıqla öz dövlətin ərazisində yaşayan təxminən 5 milyon rəqəm civarındadır. Keçmiş SSRİ ərazisindən çıxmış vətəndaşlarının Amerikada yaşayan insanların sayı, səs vermək qoy olanlardan gedir söhbət. Onların səslərindən çox ustalıqla istifadə etdi və Obama və Clinton cütlüyü ilə Putinin gərgin münasibətlərindən istifadə edərək Trump Rusiya ilə barışa bilərəm, Putin ilə dostlaşa bilərəm kimi bir görüntü yaratmışdı. Amma mən sizə deyim ki, Trump nəinki Rusiya ilə, hətta Avropa Birliyi ilə də çox kifayət qədər sərt mövqələrdə olacaq. Onun şüarı Amerika, Amerikalılar üçündür və Amerikanı bütün dünyanın liderinə çevirmək əzmini ortaya qoyub. Və bütün davranışı onun Amerikanın gücləndirilməsinə xidmət edəcək. Bu yolda da Rusiyanın zəiflədilməsi Amerika Birləşmiş Ştatlarının maraqlarına xidmət edir və hesab eləmirəm ki, dünya liderləri ilə o cümlədən bu halda Amerika Birləşmiş Ştatlarına Rusiyanın münasibətləri normallaşa bilər. Dünyada resurslar uğrunda, tükənən resurslar uğrunda çox ciddi mübarizə var. Deyilən rəqəmlərə görə Rusiyanın nəzarət elədiyi təbii qaynaqların məbləği 400 trilyon dollar miqyasındadır. Və müəyyən dünyaya hakimliyə eləyən qüvvələrin yanaşmasına görə Allah Taalanın yaratdığı zənginlik, sərvətlər orada təsadüfən yaşayan insanların deyil, bütün bəşəriyyətindir. Bu dəqiqə dünya siyasətində bu fəlsəfədə hökum sürməyə başlayıb. Və dünyanın bir qismi hesab edir ki, Rusiya o təbii sərvətlərlə tək başına sərəncam verməməlidir, davranmamalıdır. Orada dünyanın qalan hissəsində payı var. Rusiyada imperiya dövründə işğalçılıq siyasəti ilə həmin ərazinin böyük hissəsini, nəzarətini götürüb və çox böyük təbii ehtiyatlar potensialına malikdir. Dünya bunun bölüşülməsini istəyir. Bölüşülməsini istəyir və şəffaf şəkildə istəyir bölüşülməsini. Hesab edirəm ki, bu yaxın dövrdə Rusiyanın yaxın və uzaq qonşulara təhdidi artacaq. Təsadüfü deyil ki, Pribaltik ölkələri NATO qoşunlarını öz ərazilərində yerləşdirməyə qərar veriblər. Bu təhdiddən irəli gəlir. Polşa və Rumuniyada təxminən NATO-ya eyni iddia ilə çıxış edib. Gürcüstanın torpaqlarının bir hissəsi Rusiyanın işğalı altındadır. Moldovanın Ukraynanın o cürə, Azərbaycanın Dağlıq Qarabağ ərazisi bir mənalı surətdə erməni qüvvələri tərəfindən deyil, Rusiya tərəfindən gücləndirilmiş separatçı qüvvələrin nəzarəti altındadır.
bir saatin içərisində Rusiya çəkilsə, biz torpaqlarımızı geri qaytarmaq əzmində və gücündəyik. Bu yaxınlarda mətbuatda getdi Rusiyadan Ermənistana silah göndərilməsi faktı. Elə mən o məsələyə də toxunacaqdım. Yəni artıq Gürcüstanın ərazisindən Rusiyanın ağır texnikasının Ermənistan ərazisinə göndərilməsini biz mətbuatdan izlədik. Bu bir daha sübut edir ki, Ermənistanı ayaqda saxlayan Rusiyadır və Azərbaycanın hərbi təcavüzünün arxasında duran Rusiyadır və Dağlıq Qarabağ problemi Azərbaycanın Rusiyanın nəzarətindən çıxmaması üçün yaradılmış süni bir problemdir. Burada məsələ Gürcüstan ərazisindən gedir ki, Rusiya Gürcüstan arasında bir anlaşma mı olub? Yəni həm də ki Gürcüstan axı Azərbaycanla münasibətlərdə Azərbaycan kifayət qədər investisiya yatırır Gürcüstana. Böyük siyasətdə maraqlar olur, dostlar olmur. Ona görə də Gürcüstanın Rusiyadan hal-hazırda ciddi iqtisadi asılılığı var. Çünki Saakaşvili dönəmindən sonra indiki Gürcüstan administrasiyası Rusiya ilə bir sıra iqtisadi məsələlərdə, o cümlədən Gürcüstan şərablarının Rusiyada satılma imkanının yaradılması müqabilində Rusiyaya qarşı siyasətini dəyişib və Gürcüstan maraqları olan yerdə onlar Azərbaycan maraqlarını nəzərə almayacaqlar. Bunu bilmək lazımdır. Azərbaycanın yalnız Azərbaycan maraqları və Azərbaycanın özü xilas eləyə bilər. Ona görə də böyük siyasətdə kimlərə sarxalanmaq və yaxud kimdən sincimi bir qədər düzgün deyil. Amma Azərbaycan vurğuları düzgün etməlidir. Bizim bütün bu danışıqlarımızdan dövlət marağımız ondan ibarətdir ki, əvvəl onu deyim ki, A, Dağlıq Qarabağ Rusiya zəifləməyənə qədər bizim olmayacaq, bunu hamı bilməlidir. B, deməli, biz dolayısıyla Rusiyanın zəifləməsində maraqlı olmalıyıq. Ona görə də Azərbaycan siyasəti bugünləri Rusiyaya qarşı agresiv olmamalıdır. Ancaq eyni zamanda Azərbaycanın strateji dayaqlarını sarsılacaq qədər Rusiyaya tərəf də çəkilmək olmaz. Azərbaycan bir qədər Rusiyanın ehtiyatlı davranmalıdır. Onun xüsusən indiki agresiv dönəmində onun ateşini öz üzərimizə, alovunu öz üzərimizə çəkməməliyik. Aynı bununla yanaşı bizi Rusiyaya bağlayan bağları da zəiflətmək düşüncəsində olmalıq. Təəssüf olsun ki, yeni Azərbaycan partiyasının yürütdüyü siyasət bu bağların gücləndirilməsinə xidmət edir. Burada Azərbaycan-Gürcüstan münasibətləri hansı səviyyədə olmalı? Çünki Azərbaycan ən azı bir nota verməyə qədər heç olmasa verməlidir və yaxud da nəsə bir siyasi addım atmalı idi. Amma biz heç birinin şahidi olmadı. Azərbaycan ciddi siyasi mövqə qoymalı idi. Nəzərə almaq lazımdır ki, Gürcüstan da Azərbaycana lazımdır. Çünki bizim iri strateji layihələrimiz, o cümlədən dəmir yolu, neft, qaz kəmərlərimiz Gürcüstan ərazisindən keçməklə Türkiyə dünyaya çıxarılır. Biz Gürcüstanın özümüzə lazımlılıq əmsalını nəzərə alıb siyasi davranış nümayiş etdirməliyik. Mən elə gəlir ki, siyasi qüvvələr, heç olmasa müxalifət qüvvələri Gürcüstana bir etiraz etməlidirlər. Mən burada fürsətdən istifadə edib çox ciddi narahatlığımı bildirirəm və Gürcüstan hökumətinə qarşı orada yaşayan azərbaycanlıların gələcəkdə səs vermə zamanı bu faktordan. Bugünkü Gürcüstanın hakim qüvvəsinə qarşı istifadə etməyə, olan əleyhinə səs verməyi çağırıram. Bizim Gürcüstana real təsir imkanlarımız, Gürcüstan hakimiyyətinə real təsir imkanlarımızın ən böyük potensialı məhz orada yaşayan Azərbaycan türklərinin əlindədir. Onlar səs verməklə istənilən hakimiyyəti laxlada bilərlər. Biz bunu öyrənməliyik. Bu davranış qaydasını öyrənməliyik ki, Gürcüstanda olan istənilən hakimiyyət o cümlədən dünyanın başqa dövlətlərində olan Azərbaycan diasporası həmin dövlətlərin siyasətini öz səs vermə hüquqları ilə, səs vermə potensiallarına təsir imkanına malik olmalılar. Bunu öyrənər isə biz millət kimi bir çox dövlətlərdə ciddi təsir imkanlarımızı əldə edə bilərik. Mən bir müxalif partiyanın lideri kimi düşünmürsünüz mü? Ən azı müxalifət partiyaları hökumətdən tələb etməlidirlər ki, Azərbaycanın enerji ehtiyatlarından, neftdən qazı nəzərdə duran, Gürcüstan təmin olunur bu enerji ehtiyatlarından. Ən azı müxalifət düşərcəsi hökumətdən tələb etməlidir ki, ya bunlar dayandırılsın, ya da ki, Gürcüstanın bu addımına görə Gürcüstan bir izahat versin. Diplomatik qaydada hökumət nəsə tələb eləyər Gürcüstandan. Ancaq mən bizim hökumətin kifayət qədər dişsiz və zəif olduğunun fərqindəyim. Azərbaycan hökuməti Gürcüstan və digər yerlərdə olan erməni kilisələrini qazlaşdırır. Belə hökumətdən nə tələb eləyəsək ki, milli marağımız təhdid altındadır. Bu hökumət heç vaxt milli maraqları deyil, yalnız özünün hakimiyyət maraqlarını əsas götürüb mövqə nümayiş etdirəcək. Bugünlər Azərbaycan hakimiyyətinin o Gürcüstan üzərindən Ermənistana daşınan və sabah da azərbaycanlılara qarşı istifadə olunacaq o hərbi potensiala susması, göz yumması öz hakimiyyət maraqlarından irəli gəlir. Çünki Rusiyadan da çəkinirlər, Gürcüstana da müttəfiq kimi itirməkdən qorxurlar. Çünki bu hökumət enerji resurslarının daşınmasından asılıdır. Əgər Gürcüstan ərazisindən keçən
qaz və neft kəmərləri Şuşa altına düşərsə, Azərbaycan hakimiyyəti bir anın içində boğular. Ona görə də bunlar Gürcüstanla zəif olduqlarına görə heç vaxt ciddi lazım olan tərzdə adekvat, mütənasib şəkildə davrana bilməyəcəklər. Bu hökumətin zəifliyinə irəli gələn bir reallıqdır. Biz yenə də qayıdaq Azərbaycan-Rusiya məsələsinə. Deməli, bir neçə gün bundan əvvəl mətbuatda belə bir fikir səsləndi ki, Putin qeyri-rəsmi formada Qarabağın Azərbaycana qaytarılması ilə bağlı tapşırıq verib. Heç kəs özünü aldatmasın. Bu gündə Terpetrasiyanın bəyanatı olub. Bəli, Terpetrasiyan da artıq Qarabağın qaytarılması ilə bağlı açıqlama verir. Heç kəs Azərbaycana Qarabağı qaytarmaq niyyətində deyil. Bu gün təmas xəttində, döyüş xəttində olan status quo Azərbaycanın Dağlıq Qarabağ ərazisinin, üstə gəl Laçın və Kəlbəcər rayonlarının Ermənistana ilhaq edilməsi haqqında söhbət gedir, danışılır. Putin Azərbaycanın Rusiyanın hüquqi orbitinə qayıtması müqabilində, yəni Azərbaycanın Avrasiya İttifaqına, gömrük sazişinə qoşulması müqabilində 5 rayonun qaytarılmasından danışır. Heç kəs Azərbaycanın ictimai rəyini aldatmasın. Bugünkü reallıq daxilində Azərbaycan Dağlıq Qarabağı itirmiş vəziyyətdədir. Bütün razılaşmalar onu gətirib çıxaracaq. Çünki istəyir Madrid prinsiplərini götürün, araşdırın, istəyir həmin siyasətçilərin və dövlətlərin, təmsilçilərinin bəyanatlarını dinləyin. Bugün Dağlıq Qarabağın Azərbaycana qaytarılmasından söhbət gedmir. Bugün Kəlbəcərin Azərbaycana qaytarılmasından söhbət gedmir. Bugün Laçının Azərbaycana dönməsindən söhbət gedmir. Söhbət 5 rayonun qayıtmasından gedir ki, Azərbaycan Dağlıq Qarabağdan da imtina etməlidir, Kəlbəcərdən də, Laçından da imtina etməlidir. Təmas nöqtəsinə perimetr boyu Rus qoşunları yerləşdirilməlidir təhlükəsizlik adı altında. Yəni yenidən Azərbaycana Rus əskəri qaytarılmalıdır. Onun müqabilində bizə 5 rayon və Azərbaycanın Avrasiya İttifaqına girilməsi və yaxud da başqa cür ifadə eləsək, yeni Sovet imperiyasına, Rus imperiyasının tərkibində olmasına təzyiq edirlər. Azərbaycan dövlət müstəqilliyi sual altında. Dövlət müstəqilliyinin müqabilində Azərbaycana 5 rayonu qaytarmaq istəyirlər. Bu hökumət konstitusiya borcu kimi həmin torpaqların üzərində suverenliyimizin və müstəqilliyimizin məsuliyyətini daşıyır. Eləyə bilmirlərsə çəkilsinlər hakimiyyətdən. Onun yerinə eləyən adamlar tapılacaq Azərbaycanda. Necə ki eləyirdilər, azad eləyirdilər. Gəlib mane oldular və dedilər ki, bir ilin içində biz Dağlıq Qarabağı boşaldacağıq. Üstündən 24 il keçib bunların hakimiyyətə gəlməyinin bir addım da olsun Azərbaycan irəli getmir. Bizi çocuğu mərcanlı ilə aldadırlar. Köy, torpaq qaytarırlar bunlar. 24 il ərzində bir kənd qaytarırlar. Nəyin bahasına qaytarırlar? Adam sadəcə olaraq mətbuata bunu danışa bilmir. Azərbaycan hakimiyyəti güclü olmayana qədər, Azərbaycan hakimiyyəti legitim olmayana qədər, Azərbaycan hakimiyyəti xarici qüvvələrdən, Rusiyadan, İrandan və başqa dövlətlərdən, çevrələrdən asılı olmayana qədər Azərbaycan torpağı heç vaxt azad olmayacaq. Azərbaycanda legitim hakimiyyət lazımdır, milli hakimiyyət lazımdır, xalqın iradəsinə söykənən hakimiyyət lazımdır. Yalnız o hakimiyyət, millətin içərisindən süzülüb gəlmiş hakimiyyət bu torpaqları azad eləmək gücündə olacaq. Yeni Azərbaycan partiyasından bunu heç kəs gözləməsin. Çünki onlar legitim deyillər ilk növbədə, sonra isə xalqın maraqlarına xidmət etmirlər. Öz hakimiyyət maraqlarına xidmət edirlər və hakimiyyətin qorunmasından düşünürlər. Əlmənim, vaxtımız sona çatır. Mən son sualı və həm də son söz kimi siz cavabında qeyd edərsiniz. Azərbaycanda iqtisadi siyasi vəziyyət, yəni iflic vəziyyətindədir artıq və Rusiyada da bu vəziyyətin bu həddə gətirib çıxartması, yəni mümkündürmü ki, Azərbaycanın orada yaşayan, yəni 2 milyondan, hətta 3 milyondan qeyri-rəsmi olaraq Azərbaycanlının Rusiyada yaşaması haqqında məlumatlar var. Bunların Azərbaycana qayıtmasından sonra nələr baş verə bilər və yaxud da bu proses baş verə bilərmi ki, Rusiyadan böyük köçün Azərbaycana qayıtması ilə bağlı? Rusiya bütün imkanları ilə Azərbaycanı təhdid altında saxlamağa çalışacaq və Azərbaycanın Rusiya siyasi orbitinə qaytarılmasına təşəbbüs göstərəcək. Buna hamı əmin olmalıdır. Bu yaxınlarda Putin administrasiyasının keçmiş Rusiya imperiyası və Sovet imperiyasında yaşamış insanlar haqqında bir sənədi ortaya çıxdı və bugünkü Rusiya Federasiyası hakimiyyəti o quruluşlara aid olan istənilən insanın Rusiya vətəndaşlığına cəlb edilməsi haqqında çox az sadələşdirilmiş prosedurla vətəndaşlıq verilməsi haqqında bir qərar qəbul edildi. Və bu ilk növbədə Azərbaycan kimi respublikalara bir təhdid vasitəsidir. Təhdid vasitəsidir. Çünki istənilən Azərbaycanda oturan şəxs o dövrün vətəndaşı olmuş, SSR vətəndaşı olmuş istənilən şəxs hətta buradan qiyabi yolundan Rusiyanın vətəndaşlığını tələb eləyə bilər, sonra buradan hakimi qaldırıb deyə bilər ki, mənim burada hüquqlarım tapdanır. Təxminən Kırımda, təxminən Nestriyanı Donbasda baş verən hadisələr Azərbaycanda da təkrarlana bilər. Ona görə də Rusiyanın feilinə
heç bir halda uymaq olmaz. Onların gətirdiyi fikirlərə əsas amil kimi yanaşmaq olmaz. Azərbaycan, təəssüf olsun ki, Azərbaycan hakimiyyəti siz demişkən, kifayət qədər korrupsiyaya bulaşıb, kifayət qədər qanunsuz fəaliyyət göstərir, onun siyasi və hüquqi tərəfini mən dedim. İndi bu korrupsiya faktları hakimiyyət daxilində bir ictimaiyyətin artıq müzakirə etdiyi mövzudur. Fikir verin, bu günləri haqqında məhkəmə prosesi gedən Rabitə Naziri işində həbs olunmuş Zeynalov Yeni Azərbaycan Partiyasının Nəzarət Təftiş Komitəsinin sədri olub. Yadınıza salım ki, istənilən partiyanın qurultayda seçilən 3 qurumu olur. Onun sədri, onun siyasi şurası və Mərkəzi Nəzarət Təftiş Komitəsi. 13-cü ildə keçirilən YAP qurultayında bu adamlar təsdiq olunublar. 15-ci ildə bu adamlar həbs olunublar. Əgər Yeni Azərbaycan Partiyası partiya olaraq, hakim partiya olaraq qanunlara hörmət eləmiş olsaydı, nizamnaməsini saymış olsaydı, Zeynalov fırıldağından sonra, Zeynalov olayından sonra dərhal qurultaya çağırıb həmin seçkili qurumları yenidən seçmək iradəsini nümayiş etdirərdi. Siz bir fikir verin, partiyanın sədrinin, partiyanın siyasi şurasının fəaliyyətinə nəzarət eləyən qurumun, qurumun rəhbərinin Azərbaycanda korrupsiyaya bulaşması Yeni Azərbaycan Partiyasının mahiyyətindən xəbər verir. Belə hakimiyyətlər həmişə zəif olurlar. Baxın, məhkəmə sistemi normal olan Koreyada, Cənubi Koreyanı mən nəzərdə tuturam, bir fondun prezidentə təsir imkanları bilinəndən sonra cəmiyyət etiraz etdi, Konstitusiya Məhkəməsi indi isə prokurorluq prezidentin haqqında cinayət işinin qaldırılması ilə bağlı iddia qaldırıb və prezident istefa mərhələsindədir. Eyni hadisə Braziliyada baş verdi. Dilma Rousseff vəzifəsindən istefa verdi haqqında bir mənzil qalmaqalı olduğuna görə. Azərbaycanda bu yaxınlarda Dəmir Yol Nazirliyi ilə bağlı 77 milyon dollar məbləğində offshore bölgədə rüşvətin verilməsi barədə İsveçdə rəsmi cinayət işi qaldırılıb. Azərbaycanda hüquq mühafizə orqanları susur. Belə hakimiyyətlər Azərbaycanda heç bir köklü problemi həll edə bilməzlər, o cümlədən iqtisadi, sosial problemi də həll edə bilməzlər. Həll etmədikcə də Azərbaycan başqa dövlətlərin təsir altına düşmək imkanlarını qoruyub saxlayacaq, təəssüf olsun ki. Təşəkkür edirəm Əlbəy, dəyərli izləyicilər vaxtımız sona çatdı. Siz çalışın, olduğu kimi baxın, çünki olduğu kimi də hər şey olduğu kimi olur.